Cəfədə baş vermiş döyüşlər zamanı xalqımızın hər zaman olduğu kimi nümayiş etdirdiyi milli həmrəyliyi və birliyindən vətəndaş dövlət vəhdətindən narahat olan düşmən dairələr və anti-millətçi qüvvələrin respublikada ictimai-siyasi sabitliyi, əmin-amanlığı pozmağa, dövlətin, onun ordusunun və digər strukturlarının sistemli fəaliyyətinə zərbə vurmağa uğursuz cəhdləri müşahidə edilməkdədir. Bir qrup şəxs öz şirkin niyyətlərini yerinə yetirmək üçün dövlət sərhəddində baş vermiş düşmən təxribatlarından sui-istifadə edərək silahlı qüvvələrimizə, Azərbaycan əskernə, həmçinin hakimiyyət və hüquq mühafizə orqanlarının gözdən salmaq, onlara inamsızlıq yaratmaq, Azərbaycan Respublikasının müdafiə qabiliyyətinə xəlal gətirmək məqsədi ilə sosial media səhifələrində əhali arasında çaşqınlıq, ölkədə qarşılıqlıq yaratmağa yönələn məlumatlar yaymağa başlayıb və dövlət əleyhinə açıq çağırışlar ediblər. APA TV-nin xəbərinə görə bu barədə Dövlət Təhlükəsizlik Xidməti və Baş Prokurorluğunun mətbuat xidmətinin məlumatında bildirilir. Məlumatda qeyd Nörki iyulun 12-si və 13-ündə 12 səbik müdafiə naziri Rəhim Qaziyevin Azərbaycan-Ermənistan sərhədində düşmənin təxribatları ilə bağlı döyüş əməliyyatlarına aparıldığı və bu barədə Azərbaycan Respublikasının Müdafiə Nazirliyi tərəfindən ictimaiyyətə müntəzəm rəsmi məlumatlar verildiyi bir vaxtda məqsədyönlü şəkildə sosial şəbəkələr vasitəsilə hadisələrin mahiyyəti barədə aşkar surətdə həqiqətə uyğun olmayan xəbərlər yayıb. Azərbaycan Respublikasının müdafiə qabiliyyətini zəiflətməyə yönələn hərəkət lər edərək insanları ixtişaşlara, dövlət hakimiyyətini zorla ələ keçirməyə açıq çağırışlar etməklə təxribat törətməsinə əsaslı şübhələr müəyyən olunub. Rəhim Qaziyev Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 281-ci və 282-ci maddələrilə başlamış cinayət işi üzrə şübhəli şəxs qismində saxlanılıb. Azərbaycan Respublikasının informasiya sahəsində milli maraqlarına, həmçinin dövlət sirri haqqında kütləyin informasiya vasitələri haqqında Azərbaycan Cənubi Respublikası qanunlarının və digər qanunvericilik aktlarının tələblərini qəsdən pozaraq dövlət sirri təşkil edən, ölkəmizin müdafiə potensialına, silahlı qüvvələrimizin və ordumuzun döyüş qabiliyyətinə zərər vuran, dəqiqləşdirilməmiş, qərəzli ictimai rəyi çaşdırmaq məqsədi güdən məlumatların yayılması yol verilməzdir. Eyni zamanda bir də diqqətə çatdırılır ki, Azərbaycan Respublikasının milli mənafelərinin və təhlükəsizliyinin qorunmasında xalqın həmrəyliyi sarsılmazdır. Düşmən həmələrinə, anti-Azərbaycan qüvvələrin və onların maraqlarına xidmət edənlərin xaos, anarxiya və təxribat cəhətlərinin qarşısı qətiyyətlə alınıb və bundan sonra qətiyyətlə alınacaq. Hazırda Dövlət Təhlükəsizlik Xidmətində başlamış cinayətçi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.